Da hoş gördük hamınızı. Bugün istirdim kısaca bir neçə dostumuzun müraciəti üzərinə istirdim bir kiçik bir video hazırlayaq. Fəsil dəyişir və belə deyək də müəmmalı xəstəliklər ortalığa çıxır. Müəmmalı derken yani əksər izleyicilerimizin ilk dəfə rastlaşdığı belə deyək xəstəliklər. Mən götürüm. Deməli xəstəliklərimiz barədə izleyicilerin əksəriyyəti deyir ki, bəs Elvin heyvanlarda panos gedir, əksəriyyətində ağ panos gedir, ayaq tutulma olur və ölür. Dostlar, bu nədir? İndi mən bir neçə baytarla dəqiqləşdirmişəm. Ən çox da bizim qardaşımız var Türkiyədə, sağ olsun məsləhətlərin verir. Öyrəndim, bu Salmonella virusu, belə bir deyilən bir virus var, Salmonella virusu. Simptomlar ən çox zəiflik, ağ panos və ayaq tutulma. Demək olar ki, 80% ölümdür. İndi belə deyirlər. Müalicəsi var, amma ilkin etapda lazımdır tədbirləri görmək ki, bunu tutmasan. Məndə də heyvanlar tutmuşdu. Belə deyək, və mənə elə gəlir ki, bu əsas yemlə əlaqəli olan bir şeydir. Viruslarda istər istəməz heyvanlar yoluxur. Demək dostlar, mən nə ilə müalicə elədim? Düzdür, ölümlərim olub, amma müalicə belə deyək, bu teleskop demişdim sizə, bəzi dostlara demişəm. Bu həm yaxşıdır Salmonella virusu üçün, həm də pneumoniya üçün. Əgər pneumoniya olarsa, bronxit olarsa və ya ciyərdə artıq pneumoniya keçərsə, bu tiloskop antibiotik iynədir, döşətinə vurulur. Böyük heyvanlara məsləhətdir ki, 0,5 qram döşətinə, kiçik heyvanlara 2 aylıq cücə və ya ay yarımlıq baxırdan 0,1-0,2 belə vurub birinci gün test eləyə bilərsiniz effekt necədir. Digər 3-4-cü günlər biraz dozanı çoxalda bilərsiniz. Bir də var yaşıl panos. Bəlkə rastlaşmışsınız əksəriyyətiniz, tək rastlaşmayasınız. Əgər yaşıl panos gedirsə, bu da xaleranın əlamətidir. Bu da mikrobdur ki, bağırsaqda bütün florasını pozur bu bağırsağın və o da ölümə gətirir, çıxarır. Belə bir iynəmiz var, Limpotec. Linkopec. Linkopec 10 manatdır. Bizdə qəsəbədə 10 manatdır. Teleskop da 7 manatdır. Linkopec də belə deyə 0,5 qram və ya çox böyük brahmalara 1 qramdan vurmaq olur. İndi mən elə vururam. Əgər başqa bir müalicə üsulun bilən varsa və ya bunların ola bilər mən yanlış bilirəm. Bu simptomların başqa hər hansı bir xəstəlik olduğunu bilən varsa mütləq paylaşsın videonun altında, koment yazsın. Bir-birimizi xəbərdar eləyək, çünki xəstəliklər bu saat çox yayılıb, ehtiyatlı olmaq lazımdır. Çölə buraxmayın heyvanları, o qədər də quşlardan xəstəlik keçə bilər. Yemlərinizi dəqiq seçin, çalışın. Açıq yem almayın, ən öndə açıq yem çalışın almayın. Bu qədər dostlar, videomuzu like etməyi, paylaşmağı unutmayın. Mütləq də koment yazın. Başqa bir müalicə üsulu bilirsinizsə, bronxit, Salmonella və ya xalera üçün mütləq paylaşın dostlar. Oldu, özünüzdən müğayət olun.